bugünkü rubrikamız görkəmli Azərbaycan şairi Səməd Vurğuna həsr olunur. Azərbaycanın ilk xalq şairi Səməd Yusifoğlu Vəkilov 21 Mart 1906-cı ildə Qazax qəzasının yuxarı Salahlı kəndində bəy nəslinə mənsub ailədə anadan olub. Şairin babası Mehdixan ağa köhənsal təxəllüsü ilə tanınan görkəmli el şairi idi. 6 yaşında anasını itirən Səməd, atası Yusif ağanın və nənəsi Ayşə xanımın himayəsi altında böyüyüb. Çox keçmişəm bu dağlardan, durna gözlü bulaqlardan, eşitmişəm uzaqlardan, sakit əxan araziləri, sınamışam dostlar. Uşaqlıq illərini doğma kəndində keçirən şair, ibtidai təhsilini Rus-Tatar məktəbində alıb. Daha sonra Qori müəllimlər seminariyasının Azərbaycan şöbəsində təhsilini davam etdirib. 1924-cü ildə Qazax, Quba və Gəncədə Azərbaycan dili və ədəbiyyat fənnindən dərs deməyə başlayan şairin səsi sürətlə ədəbi mühit və geniş oxucu kütləsinin diqqətini cəlb edirdi. Yoğruldu bütün varlığın ümit rəhmlərdən, şimşək kimi keçdikcə qaranlıq gecələrdən, hər kəlməni, hər şeirini bir top kimi atdın, qəflət yuxusundan. Gənc şair öz xalqını, vətəni, doğma torpağının əsrarəngiz təbiətini sevdiyi üçün özünə Vurğun təxəllüsünü götürüb. 1930-cu illərdə Səməd Vurğun, Aleksandr Puşkinin Yevgeni Anegin, Maksim Qorkinin Qız və Ölüm, Şota Rustavellinin Pələng dərisi geymiş pəhləvan və Nizami Gəncəvinin Leyli və Məcnun əsərlərini Azərbaycan dilinə tərcümə edir. Səməd Vurğunun ilk çap əsəri olan Cavanlara Xitab şeiri 1924-cü ildə Tiflisdə çıxan Yeni Fikir qazetində dərc olunub. 1930-1940-cı illər Vurğun yaradıcılığının çiçəklənməsi və yüksəlişi dövrüdür. 1934-cü ildə şairin Könül dəftəri, 1935-ci ildə isə Şeirlər adlı kitabı nəşr olunub. Şairin 1934-cü ildə yazdığı Azərbaycan şeiri Azərbaycan ədəbiyyatının incilərindəndir. Gönlüm keçir Qarabağdan, gah bu dağdan, gah o dağdan, axşam üstü qoy uzaqdan, havalansın xanın səsi, Qarabağın şikəstəsi. Gözəl vətən, mənam dərin, beşiysən gözəllərin, aşır diyər sərin sərin, sən günəşin qucağısan, şeir sənət ocağısan. 1937-ci ildə Səməd Vurğun özünün ölməz dram əsərini, Vaqif dramını yazır. Əsərdə Molla Pənah Vaqifin faciəli həyatını, şair böyüklüyünü, insanlıq kamilliyini ustalıqla əks etdirən şair, Vaqif dramına görə 1941-ci ildə Stalin mükafatına layiq görülüb. Mən cahan mülkündə mütləq doğru halət görmədim. Hər nə gördüm, məyri gördüm, özgə babət görmədim, aşinalar ixtilatında sədaqət görmədim, biətü, iqrar, iman, dəyanət görmədim, bivafadan lacərəm, təhsili hacət görmədim. Elə həmin il Səməd Vurğun Nizaminin Xosrov və Şirin poemasının motivləri əsasında Fərhad və Şirin məzmun dramını yazır. Müharibə dövründə yazılan bu dram əsərində böyük vətənpərvərlik duyğularının tərənnümü xüsusi məna kəsb edir. 1942-ci ildə Səməd Vurğun bu əsərə görə ikinci dəfə Stalin mükafatına layiq görüldü. Şairin yaradıcılığında böyük vətən müharibəsi dövrü xüsusi yer tutur. Müharibə illərində Səməd Vurğun 60-dan artıq şeir, bir neçə poema, o cümlədən Bakının dastanı poemasını yazıb. 1943-cü ildə ABŞ-da keçirilən müharibə əleyhinə yazılan ən dəyərli əsərlər müsabiqəsində şairin yazdığı Ananın ödüyü şeiri dünya ədəbiyyatında bu mövzuda yazılan ən qiymətli 20 əsərdən biri kimi Nyu-Yorkda çap etdirilərək hərbçilər arasında yayılıb. Pek çocukken yere gömdüler seni, hayata kanatsız attılar beni. Bak nasıl bozuldu ömrüm düzeni. Sensiz hayat bana zindandır anne. Koynunda saklıdır güzel dilekler. Layıktır secdeye sana melekler. Neredesin? Gözlerim hep seni bekler. Bak evladın
sensiz giryandır anne. Müharibədən sonraki illərdə Səməd Vurğun görkəmli ictimai xadim kimi dünyada sülhün bərqərar olması işində fəal iştirak edib. SSR Ali Sovetinin deputatı kimi şair 1947-ci ildə görkəmli ədəbiyyat və mədəniyyət xadimləri ilə birgə London və Berlinə səfər edib. Burada şairi böyük sevinç gözləyirdi. Onun Vaqif dramı Berlin teatrında səhnəyə qoyuldu. Vaqifin də könlü çox edər pərvaz. Hərdən sizin ilə gəzər, turnalar. Müharibədən sonraki dövrdə şair bir-birinin ardınca Muğan, Aygün və Zamanın Bayraqları poemalarını qələmə alır. 1956-cı ilin mart ayında Səməd Vurğunun 50 yaşı tamam olur. Şairin yubileyinin keçirilməsinə hazırlıqlar çərçivəsində Azərbaycan SSR rəhbərliyi tərəfindən Azərbaycanın xalq şairi adı təsis edilir və ilk dəfə bu ada Səməd Vurğun layiq görülür. Azərbaycan xalqına, Sovet ədəbiyyatına ağır bir itki üz verdi. Ayın 27-sində SSR Ali Sovetinin deputatı, Azərbaycan Komünist Partiyası Mərkəz Komitəsinin üzvü, Azərbaycanın xalq şairi, SSR Yaşları İttifaqı Riyasət Heyətinin üzvü, Akademik Səməd Vurğun Vəkilov uzun sürən ağır xəstəlikdən sonra vəfat etdi. Sosialist Bakısının minlərlə zəhmətkeşi, sevimli şairlə son dəfə görüşmək üçün filarmoniyanın binasını axışırdılar. Ölməz könül, ölməz əsər, nizamilər, füzulilər, əlin qələm, sinən dəftər, de gəlsin hər nəyim vardı, deyilən söz. Yadigar. Görkəmli Azərbaycan şairi, iki dəfə Lenin ordeni kavaleri Səməd Vurğun 1956-cı il may ayının 27-sində Bakıda vəfat edib, Fəxri xiyabanda dəfn edilib.